Mədəniyyət ölkəni sevdirir. Yaradıcı gücü Azərbaycan həqiqətlərini dünyaya tanıtmaq məqsədi ilə istifadə edən Azərbaycan New York Assosiasiyası artıq əsas məqsədlərindən birinə nail olub. Bugün Amerika vətəndaşına Azərbaycan dedikdə əlavə izahatlara ehtiyac yoxdur. Sevinin müxtəlif yerlərindən gələn və xüsusən elə Bakında özündən gələn erməni millətinin yüksək orada təbliğatı var idi. Və qəzetlər də doğrudan da çox vəzitlərdə kəskin məqalələr çıxırdı. Şükür biz bunların qarşısını ala bildik və indi yenidən Azərbaycanı biz tanıtmağa çalışırıq və biz buna nail ola bilirik. Azərbaycan New York Assosiasiyasının vitse-prezidenti Zəminə Mirhadıyeva vətənə qısa müddətlik dönüb, amma uzun təbliğat tarixçəsini özü ilə gətirib. Sənətkar komandası ilə eksklüziv görüşdə Zəminə xanım Birləşmiş Ştatlarda reallaşdırılan mədəni siyasət haqqında danışdı. Azərbaycan New York Assosiasiyası dəfələrlə Üzeyir Hacıbəyevin, dahi bəstəkarımız Üzeyir Hacıbəyevin ad günün keçirir, yubileyin keçirir. İlk Azərbaycan dilində Azərbaycan Review qəzeti nəşr olunurdu. Biz orada da Üzeyir Hacıbəyeva böyük məqalələr həsr etmişdik. Ölənlərin xatirəsinə həsr olunmuş bir dəqiqəlik sükut keçirdik. Assosiasiya, yəni ana cəmiyyəti 2005-ci ildə yaradılıb və Amerikada fəaliyyət göstərən mühüm dövlət qurumudur. Milli diaspora fəaliyyəti ilə məşğul olan ANA, New Yorkda həmvətənlərimizin sərgilərini, milli bayramlarımızı təşkil edir. Azərbaycan musiqisini və ənənələrini təbliğ edir və ən əsası, hər il müstəqillik günü münasibəti ilə New Yorkun mərkəzi sayılan Wall Street-də 3 rəngli bayrağımız dalğalanır. Böyük, çox gözəl böyük Türkiyədə bayrağı hazırlatmışdıq. O çox böyük idi. Amerikanın bayrağından da böyük idi. Sonra onu əlbəttə ki, o bayrağı orada qaldırdıq da, qaldı da. Ancaq sonra dedilər ki, bir ikinci bayraq da düzəltməliyik. Standarta, ölçüyə uyğun. Onu da biz bu il qaldıranda çox güclü yağış yağırdı. Bir sözlə, bütün addımlar ölkəmizin, mədəniyyətimizin təbliğinə hesablanıb. Buna həqiqətən də ehtiyac var. Çünki qərb vətəndaşları çox zaman sarı gəlini, vağzalını, mədəniyyət oğrularının ifasında eşidir. Bu cür xoşagəlməz halların qarşısını almaq üçün dəfələrlə diaspora adiyyatı orqanlara müraciət ünvanlayıb. Amma ənənələrimizi qorumaq sadəcə rəsmi qurumların deyil, hər birimizin vəzifəsidir. Zəminə xanım onu da bildirdi ki, hazırda Azərbaycan New York Assosiasiyası qarşıdan gələn həmrəylik gününü qeyd etməyə hazırlaşır və ənənəvi olaraq bu ildə Birləşmiş Ştatlarda Novruz bayramı keçiriləcək. Qeyd edək ki, Assosiasiyaya Azərbaycan əsilli türk Ercan Yeldələndi rəhbərliyi edir.